Keçəy biz mətbəximizə məncə. məncə. Məmniyyətlə. Elə bir güşəmizdə mən heç vaxt qara keçə bilmərəm. Etiraz etmirəm. Nəsə hazırlayırsınız? Heç nə hazırlamıram. Amma ə, mütəxəssislər deyir ki, daha doğrusu həkimlər deyir ki, ə, narıncı tərəvəzlər, var narıncı var. meyvələr gözə çox faydalıdır. Narıncı? Mən indi axtarıram ki, burada narıncı nə tapılır. Mütəxəssislər bak... biraz uzağı görən olum. Narıncı. Narıncı, naringi. A Hə, sən artıq xını hazırlamısan. Buyur, səni şimd gördüm, artıq hazırdır. Onun qabığında yeri gəlmişəm. Vitamin C olaraq, vitamin C olaraq. Bəzən çaya də əlavə edə bilərsiniz. Belə limon ərzində çox edirəm. faydalıdır. Sən onu mənimlə bölüşəcəksən, yoxsa yox? Əlbəttə bölüşəcəm. Çox sağ ol. Bu Buyur, artıq sən. Sülf və <laughs> sədaqətin mən unutmaram. Perəsən <laughs> bax bu və digər inqrediyentlər, xüsusən də balıq yağını qullamaq sərin gözə nə dərəcədə xeyirlidir. Gözə faydalı olan ə, tərəvəz, meyvə və təamlara baxaq. <laughs> Uşaqlıqdan biz bilirik ki, kök yediyimiz zaman gözümüz daha yaxşı görür. Amma bunda doğrudan da gərçək payı var. E, A vitaminini içərən, e, yəni A vitaminini tərkibdə olan bütün e, qidalarda bu effekt var. E, bunlar hansı e, meyvə tərəvəzdir? Qırmızı və turuncu rəngli meyvə tərəvəzlərdir. Biz bunları yediyimiz zaman göz, görmə kəskinliyimiz biraz daha yaxşı ola bilər. Başqa nədir? Məsələn, ikradır, deyək qırmızı və qara ikra, ondan sonra balıq yediyimiz zaman bu təbiş gözümüzə sadəcə gözümüzə deyil bütün bədənimizə xeyri var. Yəni bütün vücudumuza xeyri nə varsa o sizin gözüdə xeyirlidir. Xüsusilə kələmdir, spanaxdır, brokoli kələmidir. Ondan sonra bildiyimiz pomidordur. Ondan sonra digər bütün qırmızı və sarı tərəvəzlər də həmçinin xeyridir. Məsələn, ə, çox xeyirli olan çatən toxumunda da dəya bilərəm. Omega 3 günümüzdə artıq balıq yemək bəzən çətin olur, laşılmaz olur. Çatən toxumunu üydüb yeməklərimizə qata bilərik. Bu da omega 3 sərinliyini verir və bu da çox xeyirlidir.